Salam əziz izləyicilərim, gününüz xeyirli, uğurlu, ruzili, bərəkətli olsun inşallah. Bu gün sizə Maşdağa qəsəbəsi, Maşdağa Buzovna yolunun üzəri, Aliqax restoran ilə üzbəüz dalanda. 2 sotun içərisində sizlərə maşallah olsun, kürsülü, qəşəng 4 otaqlı həyət evimizin təqdimatına gəlmişəm inşallah. Allah malına, mülkünə bərəkət versin. Evimiz göz qabağındadır, evimizin qabağında navesi. Ev şəxsi tikili evdir. Sadəcə yenidən təmir edilib, restavrasiya edilib. Evimiz yerdən kürsülüdür. Burada maşallah olsun görsənir. Yəni sadəcə həyət doldurulub. Buradan rahatlıqla əşyalarınızı da qoya bilərsiniz inşallah. Keçid eləyim Allahın izni ilə evimizin otaqlarına, evimizin içərisinə. Evin arxa tərəfinə də buradan keçid var. Deməli, burada kombi sistemi yığılıb. Evin pəncərələrinin raşotkaları da var hal-hazırda. Yəni ki, raşotkasız deyil. İnşallah göstərim sizlərə bir daha belə. Keçid eləyim sizlərə inşallah evimizin içərisinin təqdimatını. Daxil oldum bura. Deməli, giriş belə bir koridoru. Burada sanitar qovşağı ayrı-ayrılıqdadır. Maşallah olsun. Deməli, sanitar qovşağında burada jakuzisinə kimi var. İnşallah keçid eləyim sizlərə o biri digər yataq otaqlarımıza. Birinci qonaq otağımızı sizlərə təqdim eləyim inşallah. Burada belə geniş qonaq otağı TV stand, kombinin radiatorlarına kimi qoyulub. Pəncərələr də Kariçnevi Türkiyənin bahalı firmasındandır. Burada deməli bir belə yataq otağımız geniş. Burada uşaq yataq otağı və burada digər yataq otağımızdır. İnşallah mətbəxi də sizlərə təqdim edəcəyəm Allahın izni ilə. Burada da deməli mətbəximizdir. Mətbəx mebelimiz də var. Evimiz qoşadaşla yenə dediyim kimi tikilib, inşa edilib. Sənədimiz paket kupça çıxarışdır. Qazı, suyu, işığı daimidir. Qiymətə gəldikdə isə qiymət 98 min manata deyilib. Real alıcıya endirim olacaq. Ətraflı məlumat üçün əlaqə nömrələrimizə zəng edərək maraqlana bilərsiniz. Daima xidmətinizdəyik.